İravandan Qarabağ ermənilərinə göstəriş. Xankəndi və Şuşa tam boşaldılsın. Ermənistan Müdafiə Nazirliyi Qarabağdakı azsaylı erməni əhaliyə müraciət edib. Mediada yayılan məlumatlara görə, Nazirliyin rəsmisi Artsun Ovanisyan sakinlərə bu addımın təhlükəsizlik məqsədi ilə atıldığını deyib. Bölgədə olan jurnalistlər isə Azərbaycan ordusunun ciddi irəliləyişi fonunda hərbi əməliyyatların bu şəhərlərə yaxınlaşdığını söyləyib. Qeyd edək ki, Ermənistan rəsmiləri Qarabağda yaşayan 90 mindən artıq erməni mənşəli sakinin Ermənistan ərazisinə köçürüldüyünü açıqlamışdı.